Nəvəm, Sirapulov, Elvin Kamranoğlu, məktəbin gözətçisi Elşad Şahverdiyev tərəfindən küçədə döyülmüşdür. Vilayət Eyvazoğlu qəbuluna Qubaya getmişdim. Xaçmaz poli işləri qrup şəklində mənim qabağımı kəsdilər. Kanalımıza müraciət edən Xaçmaz rayon sakini Gülağa Sirafilov bildirir ki, onun nəvəsi 29 Mart 2022-ci il tarixində məktəb gözətçisi Elşad Şahverdiyev tərəfindən döyülüb və onun işinə Xaçmaz rayon polis idarəsi tərəfindən laqeydlik göstərilir. Şikayətçi deyir ki, işə Xaçmaz rayon polis bölməsində baxılmadığı üçün Qubada nazirin qəbuluna düşüb şikayətini demək istəsə də, orada Xaçmaz polisi də ona mane olub. Vətəndaş kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova və Baş Prokuror Kamran Əliyevə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video sujetdə. Təfərrüatlı Xaçmaz evin Könük Xaçmaz kəndində yaşayıram. 71 yaşım var. Hörmətli Daxili İşlər Naziri Vilayət Eyvazov və Baş Prokuror Kamran Əliyev cənablarına. Şikayətim onunla əlaqədardır ki, deməli, 29 Mart 2022-ci ildə nəvəm Sirapulov Elvin Kamranoğlu məktəbin gözətçisi Elşad Şahverdiyev tərəfindən küçədə döyülmüşdür. Küçədə döyülərkən onun öz bacısı və qonşular da bu hadisəni görmüşdür. Biz bu barədə polis şöbəsinə müraciət etdik. Biz polis şöbəsinə müraciət edəndə Elşad Şahverdiyev də şöbədə idi. Dedi ki, mən əcəbləmişəm, döymüşəm, pulumu verib qutarmışam. Bu hadisədən ayrılıq keçməsinə baxmayaraq heç bir tədbir görülmür. Bu hadisədən sonra mən Daxili İşlər Naziri Vilayət Eyvazov cənablarına məktubla müraciət etmişəm. Həm də Baş Prokurorluğa. Mən 25 May 2022-ci ildə Cənab Nazir Vilayət Eyvazovun qəbuluna Qubaya getmişdim. Qubada mən qəbula düşmüşdüm. Qubada polis işləri məni qəbula buraxmadıqdan sonra 10-15 metr qabağda Xaçmaz polis işləri qrup şəklində mənim qabağımı kəsdilər və məni qəbula buraxmadılar. Əvvəl dedilər ki, biz gedib işə yenidən baxacaq və işin istintağa verəcəyik. Orada istintağın rəisi də var idi. Dedi ki, işi götürüb istintağa verəcəyik, araşdıracaq. Nəvəm bu arada biz xəstəxanada nəvəmi aparmışıq. Xəstəxanada da onun döyülməsi təsdiq olunub. Buna baxmayaraq deyirlər ki, bunda cinayət işi yoxdur. Bu hadisə küçədə olmasına baxmayaraq, necə yəni bunda cinayət işi yoxdur? Bu küçədə cəmaatın gözü qabağında alınıb. Bu görənlərdən heç birindən izahat almayıb. Mən dəfələrlə nəvəmin polis şöbəsində aparmana baxmayaraq, Elvin Həsənov, tədqiqatçı Elvin Həsənov, cürbəcür bahanələrlə, gedin sabah gələrsiniz, gedin sonra gələrsiniz, heç bir izahat almayıb. Və nəvəm hal-hazırda qorxudan məktəbə gedə bilmir. Elşad Cihabir deyib ki, mən onu öldürəcəm. Uşaq da hər dəfə məktəbə gedəndə onu görəndə stres keçirir. Hörmətli nazir, hörmətli baş prokuror, sizdən artıq dərəcədə xahiş edirəm. Bu işi bir tədbir görməyinizi sizdən artıq dərəcədə xahiş edirəm.